Bu qidalar xəstəliyə səbəb olur. İnanılmaz gerçəklər. Gündəlik sevərək yediyimiz qidaların çoxu sağlamlığımız üçün zərərlidir. Bu qidalardan uzaq olmaqla bir çox xəstəliklərdən özünüzü sığortalaya bilərsiniz. Lentaz sağlamlıq üçün zərərli olan qidaları təqdim edir. Saqqız. Saqqız kənardan zərərsiz görünür, amma təbii saqqız ağacın gövdəsində toparlanan şirədən hazırlanır. Artan tələblərdən sonra saqqız sintetik məhsullardan əldə edilir. Sizin sevimli saqqızınız plastik və kauçukdan hazırlanır. Belə ki, böyük bir qaba plastik və kauçuk, boya, dadlandırıcılar əlavə edilir. Sevimli saqqızınız artıq hazırdır. Əslində isə onlar üzərinə ətir sıxılmış plastikdən başqa heç nə deyil. Bir qədər çeynədikdən sonra dadının qaçmasının da səbəbi budur. Meyvə şirələri. İçkilər içində ən məsumu meyvə şirəsi görünür. Üzərinə 100% təbii yazılsa da, paketlənmiş qablaşdırmada bu mümkün deyil. Bu şirələrin istənilən temperaturda uzun müddətdə qalması üçün tərkibinə müxtəlif kimyəvi əlavələr edilir. Hazırda dünyanın bir çox məktəblərində şagirdlərə meyvə şirəsi verilmir. Sosiska. Dünyada bu qədər sağlam qida varkən, nədən sosiska bütün dünyada sevilir? Bu zərərli qidanın hazırlanması üçün öncə ətlərin yaxşı hissəsi seçilir və böyük makinada püre halına salınır. Üzərinə rəngləndirici və dadlandırıcı maddələr əlavə edilir. Daha sonra qəliblərə qoyularaq bişirilir. Araşdırmalara görə hər gün 50 qram kalbasa sosiska yemək xərçəng riskini 20% artırır. Çipsi. Çipsinin tərkibinin 30% yağdır. Yəni, yediyiniz bir paket çipsi də təxminən 1 stəkan zərəri yağ içdiyinizi düşünün. Bu qida asıllıq yaradır. Belə ki, tərkibindəki maddələr beyinə təsir edir və daha çox yemək istəyirsiniz. Manqal yeməkləri. Daha çox kebabları bişirməkdə istifadə olunan manqal sağlamlıq üçün təhlükə mənbəyidir. Kömrə qarışan ətin suyu və kömrü qarışdırdıqda uçuşan hissəciklər ətə hoparaq xərçəng xəstəliyinə səbəb ola bilər. Balıq. Sağlam qida kimi tanınan balıqların zərərli tərəfləri də var. Marketlərdə gördüyümüz balıqlar süni şəkildə hovuzlarda yerləşdirilir. Burada balıqların tez böyümələri üçün tərkibində yüksək kimyəvi qatqı olan yemlər verilir. Jelibon. Rəngli jelibonların heyvan parçalarından hazırlandığını bilirdiniz. Belə ki, jelibonun hazırlanması üçün vacib olan jelatin maddəsi heyvan dərisi və sümüklərindən hazırlanır. Üydülən heyvan dərisi və sümükləri daha sonra yüksək temperaturda əridilir. Yaranan qarışımın içərisinə boyalar və dadlandırıcılar əlavə edilir. Sonda isə sizin sevdiyiniz zərərli qidalardan olan jelibon meydana gəlir.